O artıq boş qablara. Hə, hazırdır, hazırdır. Hazırdır. Mənə elə gəlir ki, əlavə elə. Bəli. Seymur. Artıq hazırdır yeməyimiz. Soyuq qəlyanaltılar da hazırdır. Bəli, hazırdır. Tam hazır süfrəmizə təqdim edirik. Süfrəyə təqdim eləyəcəyik və təbii ki, istər bax albalı əlavə olunmuş bu can əti, istərsə də Natiqin hazırladığı. Natiq necə adlanırdı? Elə mikrofona sən de. Səbət. Bəli, quzu səbəti. Bəli. Quzu səbətidir. Bu hazırlandı manqalda, közün üstündə. Hazırlanıbsa. Hazırdır artıq Hazırdır, və bəli. təqdim olunur indi süfrəyə. Buyur. Əslində restoranda odundan yanan təndirdə hazırlayırıq. Burada indi o təndir şərait olmadığından onu folqaya büküb Natiq usta yenə də közdə bişirdi. Yenə də közdə belə Bəli. deyək də hazırlandı. Ona görə də bax dediyin kimi o belə deyək təbii şəraitdə hazırlanıb süfrəyə gəlməsi üçün Beyləqan ailəvi restoranına üst tutacaqlar bizim dəyərli tamaşaçılarımız. Bakıxanov qəsəbəsində yerləşir və Neftçilər metro stansiyasından Bakıxanov qəsəbəsinə gedəndə yolun sağında görəcəksiniz Beyləqan ailəvi restoranı var. Orada da əlaqə saxlamaq üçün 070 221 1013 nömrəsi aktivdir. Əlaqə saxlayın. Gəlin Beyləqan ailəvi restorana. Təşəkkür Siz isə edirəm. hazırlayın. Təbriklərim var. De. Təşəkkür edirəm sizə. ARB kanalına, bütün heyətinə. Var olasınız. Biz də sizə öz təşəkkürümüzü bildiririk. Təqdim eləyək Çox sağ olun. süfrəyə. İlkin də köməklik göstərsin. Biz isə davam edirik.